anam hayalıdır. Benim anam hayalıdır, derdim demez vefalıdır. Benim anam hayalıdır. Benim anam hayalıdır, derdim demez vefalıdır. Derdime kurban olan zara zara, gördü Ali bu derdi, çağırdı balaları yığdı Zəra'nın yanına. Buyurdu her kimin ahır sözü var, derdi var, desin anası Zəra'ya. Her kimin ne sözü var, evvel işi gördü, məzlumə sen geldi. Dedi atam elim bir sözüm yoktu, bir hediyem var anama. Atacan nedir hediye Hasan? Her kimin hediyesi var, elde böyük çaresi var. Hasan elinde ne var? Açırsan bakırsan ağlayırsan Hasan. Buyurdu atam her kimin hediyesi var, elde böyük çaresi var. Anamın məndə ata bir para kuş varəsi var. Atacan, atacan, çağırdılar Hüseyin geldi, Hüseyin geldi. Mən Hüseyinəm, mən Hüseynəm, ana, ana, ana. Mən Hüseynəm, yumulan gözlərə qurbanam ana. Mən Hüseyninəm ana, aç gözümü bax mənə. Mən Hüseynəm ana, yumulan gözlərə qurbanam ana. Ana, mənə köynək toxuyan əllərə qurbanam ana. Anacan qurbanam, mənə köynək toxuyan əllərimə. Hamı ağladı, hamı ağladı. Ondan Zəra Zeynəbə buyurdu Zeynəb. Zeynəb, otaqda bir boxça var, qızım o boxçanı gətir yanıma. Durdu Zeynəb gətirib boxçanı Zəhra yanına. Həyacan düşdü o dəryayı vüqarın canına. Açdı Zəhra, açdı Zəhra onu tap qədri vilayət tanına. Atmağa, atmağa boxçanı Zəhra ki uzatdı əlini. Ətri cənnət bürüdü Fatimənin mənzilini. Nə gördülər Allah? Gördü Zeynəb. O yanan ürək və ürəyimiz qurban olsun ya Zeynəb. Gördü Zeynəb bükülüb boxçaya 3 tazə kəfən. Onların sahibidir Zeynəb, onların sahibidir. Onların sahibi ev əhlidir, 3 məzlum ölən. Baxdı, baxdı Zeynəb, biri Heydər, yəni Əli. Gördü Zeynəb, gördü 3 ad yazılıb o kəfənlərə. Yandı o Zeynəbin ürəyi. Gördü Zeynəb, biri Heydər, biri Zəhra, biri qardaşın Həsən. Zeynəb 3 kəfən var ha. Onları dedi kızım, bunları Cibril Əmin göydən əmanəti gətir. Biri baban əlinindir Zeynəb, biri mən Zəhranındır, biri də qardaşın Həsənin. Gördü Zeynəb bu halı. Zeynəb dedi anacan, anacan, axı bəs Hüseynimin kəfəni yoxdur yana. Olmaya Hüseynim məndən qalacaq. Olmaya Hüseynim məndən əvvəl, mən Hüseynindən əvvəl öləcək. Buyurdu kızım Zeynəb, Zeynəb, çəkmə Hüseynin adını, yandırma məni. Niyə ana? Niyə Hüseynimin kəfəni yoxdur yana? Buyurdu Zeynəb,
çəkmə Hüseynin adını, yandırma məni. Zeynəb cəngidə ox nizə dəyər, köynəyi təlləri sökülər. Zeynəb cəngidə ox nizə dəyər, köynəyi təlləri sökülər. Anası ölüsün onun qəbrə kəfənsiz qoyular. Anası ölüsün onun qəbrə kəfənsiz qoyular. Tabuta verdilər hərəkət. Ali can, məzlum Ali, Ali bilmirdi o cənazəni apara, yoxsa balalar yaram eləyə. Həsən yaram eləyəndə Hüseyin ağlayırdı. Hüseyin yaram eləyəndə Zeynəb ağlayırdı. O məzlum canıva canımız qurban olsun Əli. Axı qızdır, axı baladır, cənazədən ayrıla bilmirdi. Nə dedi bu axır rozəm sözüm budur. Nə dərdin var, harda əyləşmişsən, məni də alarsan nəzərə. Buyurdu o ki cənazə gedəndə, buyurdu anacan, Hüseyin gəldi, hacıda işarə elədi. Buyurdu ana, Hüseyin gəlib ayaqlarından öpdü, dedi Kərbəlaya tez gələsən. Amma mən də qızınam ha, anacan, mən də əllərindən öpürəm, anacan, mən də əllərindən öpürəm, Şamədə bir baysə gəzər. Ana demirəm yolda qəmçilər vuranda gələsən. Anacan demirəm yolda başımıza küllər tökülərlə gələsən. Yox, anacan milləti var, Rüqəyyəmi qəbrə qoyanda gələsən. Rüqəyyəmi qəbrə qoyanda gələsən. Atacan, mənim anam həyalıdır, dərdim deməz vəfalıdır. Axır sözü nə oldu? Yavaş qoyun məzarına, yavaş qoyun məzarına. Niyə? Qolu sınıb yaralıdır, yaralıdır, yaralıdır. Matəmin gəlib ey ərbab bisər, sən mənim ağam, mən də sənə nökər. Matəmin gəlib gözlərim qan ağlar, saldı başına Zəhra qara məcər. Gəldi Muharrəm, Zeynəb nəvaya gəldi,